Selam dostlar, YouTube kanalıma hoş gelmişsiniz. Bugün ben sizlerle Riyaziyat Namaz Çalışmalar 6. sınıf kitabından karşılık ədədlərin toplaması ve tıxılması mövzusunu işleyeceğim. Karşılık ədədləri toplamak için tam hissələr toplanır. Kəsr hissələrin məxrəcləri eyniləşdirərək eyni məxrəcli kəsrlər şəklində toplanır. Sonra tam hissənin yanında yazılır. Əgər kəsr hissədə düzgün olmayan kəsr alınarsa, o zaman həmin kəsr qarşı qədəd şəklində göstərilir və tam hissənin üzərinə əlavə olunur. Məsələn, nümunənin üzərində göstərək. 5 tam 8-də 7 və 4 tam 5-də 2 ədədlərinin cəmini tapaq. 5 tam 8-də 7-nin üzərinə 5 tam 4 tam 5-də 2-ni gəldikdə tam hissələr toplanır. 5-in üzərinə 4-ü gəlir ki, 9. Sonra kəsr hissələrin məxrəcləri 40-a ortaq məxrəci gətirilir. 40 ya da 40-a gətiririk. 40-da 35, 40-da 16. Bunları cəmləyirik. Nədir? 40-da 51. Sonra tam hissənin yanında yazırıq. 9 tam 40-da 51. Gördüyümüz kimi burada 40-da 51 düzgün olmayan kəsirdir. Onu tam hissə şəklində göstəririk. 1 tam 40-da 11. Sonra bunu tam hissənin üzərinə əlavə edirik. 10 tam 40-da 11. Qarşıq ədədləri bir-birindən çıxmaq üçün azlanan tam hissəsindən çıxılanın tam hissəsi çıxılır. Sonra kəsir hissələr ortaq məxrəzi gətirilir. Azlanan kəsir hissəsindən çıxılanın kəsir hissəsi çıxılır. Əgər azlanan kəsir hissəsi çıxılanın kəsir hissəsindən kiçik olarsa, o zaman azlanan tam hissəsindən bir vahid kəsir şəklində göstərilərək çıxılanın kəsir hissəsi azlanan kəsir hissəsinə əlavə olunur və azlanan kəsir hissəsindən çıxılanın kəsir hissəsi çıxılıb tamın yanına, tam hissənin yanına yazılır. İndi nümunə üzərində daha aydın başa düşək. 5 tam 12-də 11 və 1 tam 8-də 7 ədədlərinin fərqini tapaq. 5 tam 12-də 11-dən 1 tam 8-də 7-yə çıxarkən tam hissələr çıxılır. 5 çıx 1, 4. Sonra kəsrlər ortaq məxrəcə gətirilir 24. 24-ü bölürük məxrəcə 12-yə 2. 2 də vurulur sürətə, yəni 11-ə 22, 24-də 22. Və ikinci kəsr məxrəz nədir? 24. 24-ü bölürük məxrəcə, yəni 8-ə 3. 3-ü də vurduq sürəti, yəni 7-yə 21. Sürəti yazdıq 21. 24-də 21. 24-də 22-dən də çıxdıq 24-də 21-i. Kəsr hissələrində hasili olur 24-də 1. Yəni fərqi 24-də 1 olur və bu da tam hissənin yanında yazılır. 4 tam 24-də 1. İndi tapşırıqlara keçək. Birinci tapşırığa baxaq. Deyir ki, toplamanın yerinə yetirin. Birincisində 5 tam üstdə 2, üstü gəl 2 tam 6-da 1. Yazaq. Beş tam üstdə 2, üstü gəl 2 tam 6-da 1 bərabərdir. Tam hissələr toplanır. 5-in üzərinə gəlir 2-ni edir 7. Məxrəzləri eyniləşdiririk. Baxırıq. Bunları ortaq məxrəz götürürük 12. Altı həmçi həm də özünə bölünür. Ortaq məxrəzi götürürük 6. Məxrəzə yazdıq 6. 6-nı bölürük məxrəzə 3-ə edir 2. 2 növrük sürəti, yəni 2-yə 4. 6-da 4, üstə gəl, 6-da 1. Bərabərdir, 6-da 4-ün üstə 6-da 1 gəlir ki, 6-da 5. Tam hissəmizdə 7 idi, oldu 7 tam. 6-da 5. İndi keçək ikincisinə. 4 tam 4-də 3, üstə gəl 2 tam 6-da 5. Yazaq. 4 tam 4-də 3, üstə gəl 2 tam 6-da 5 bərabərdir. Tam hissələr toplanır. 4-ün üzərinə 2-ni gəlir ki, 6.
Məxrəzlər eyniləşir. Baxırıq. Bunları artıq məxrəc götürürük 12-yi. Məxrəci yazdıq 12. 12-ni bölürük məxrəcə 4-ə 3. 3-ü də vururuq sürətə, yəni 3-ə 9. Sürətə yazdıq 9. 12-də 9 üstə gəl. 12-ni bölürük məxrəcə, yəni 6-ya edir 2. 2-ni də vururuq sürətə, yəni 5-ə 10. 12-də 10. 12-də 9 üstə gəl 12-də 10 edir 12-də 19. 12-də 19 tam hissəmizdə 6 idi. 6 tam 12-də 19. Burada gördüyümüz kimi 12-də 19 düzgün olmayan kəsirdir. Biz burada 12-də 19-u qarışqada şəklində göstərəcəyik. 1 tam 12-də 7 və bunda tam hissənin üzərinə gəlirik. 7 tam 12-də 7. İndi keçək üçüncüsünə. Üçüncüsünə axaq. Deyək ki, 8 tam 9-da 5, üstə gəl 6 tam 12-də 7. Yazaq. 8 tam 9-da 5, üstə gəl 6 tam 12-də 7 bərabərdir. Tam hissələr toplanır. 8-in üzərinə 6-ını gəlirik. Edir 14. Yazırıq 14 tam. Sonra məxrəzlər eyniləşdirilir. Baxırıq. 9 ilə 12 ortaq məxrəz. 36. Məxrəzə yazdıq 36. 36-nı bölürük məxrəzə 9-a. 4. 4 dəvrlük sürətə, yəni 5-ə 20. 36-da 20. Üstə gəl. 36-nı bölürük məxrəzə, yəni 12-ə 3. 3 dəvrlük sürətə, yəni 7-ə 21. 21. 36-da 20 üstə, 36-da 21 gəlirik, 36-da 41. Bunu tam istəyən yanında yazaq. 14 tam, 36-da 41. Gör ki, burada kəsir istəyimiz, yəni 36-da 41 düzgün olmayan kəsirdir. Bunu qarşı-qədər şəkildə göstərək. Baxırıq, 41-də 36-dan bir dənədir. Tam istəyən üzərində gəlirik biri, 14-ün üzərində gəlirik biri edir 15. Sonra 41-dən 36-ını götürdük də, qaldı 5. Kəsir hissədə yazırıq 36-da 5. 15-dən 36-da 5. İndi keçək 4-üncüsünə. Deyir ki, 12-dən 7-də 3, üstə gəl 1-dən 21-də 4. Yazaq. 12-dən 7-də 3. Üstə gəl, 1 tam 21-də 4 bərabərdir. Tam hissələr toplanır. 12-nin üzərinə 1-i gəlirik. 13. Tam hissəyə yazdıq 13. Kəsir hissəyə baxırıq. Məxrəzləri eyniləşdirək 21-ə. Yazırıq məxrəzə 21. 21-i bölürük məxrəzə, yəni 7-yə 3. 3 dəvrlük sürətə, yəni 3-ə 9. 21-də 9, üstə gəl, 21-i bölürük məxrəcə, yəni 21-i. Burada da 21-də 4-dür kəsirimiz. Sürətə yazdıq 4. 21-də 4-ün üzərinə gəlirik, 21-də 9 edir. 21-də 13 yazırıq. 13 tam, 21-də 13. İndi keçək 5-incisinə. 5-inci tapşırıqda 7 tam 5-də 2-nin üzərinə gəlirik, 9-da 5-i. Yazaq. 5-ci 7 tam 5-də 2 üstə gəl 9-da 5. Burada bir ikincinin tam hissəsi yoxdur. Birincinin tam hissəsini yazırıq. Sonra kəsir hissələrə baxırıq. 5-də 2, 9-da 5. Məxrəzlərini eyniləşdirib 45-ə yazırıq. Məxrəcə 45. 45-i bölürük birinci kəsirin məxrəzi, yəni 5-ə 9, 9-da bölürük sürəti, yəni 2-ə 18, 45-də 18, üstə gəl, 45-i bölürük ikinci kəsirin məxrəzi, yəni 9-a edir 5, 5-də bölürük sürəti, yəni 5-ə 25, 45-də 18, üstə gəl, 45-də 25, bərabərdir, 7 tam 45-də, 18-də 25-i gəlirik, 43.
Yəni tam 45-də 43. İndi keçək 6-cısına. 2 tam 19-da 6. Üstə gəl 1 tam, üstə 1. Yazaq. Tam 19'da 6. Üste gel. 1 tam. Üste 1. Beraberdir. Tam üsteler toplayırız. Künste 1 gelir. 3. Sonra kesilere bakırız. 19'da 6. Üste 1. Bunları ortak mahrazı getiririk. Burada 19'da 3 karşılıklı sadeletlerdir. Bunların ortak mahrazı hasillərinə bərabərdir. Bu da edir 57. Məxrəcə yazırıq 57. 57-ni bölək 1-ci kəsrin məxrəcinə 19-da edir 3. 3 də vurduq sürəti, yəni 6-ya 18. 57-də 18. Üstə gəl. 57-ni bölək 2-ci kəsrin məxrəcinə, yəni 3-ə edir 19. 19-da vurduq sürəti, yəni 1-ə 19. 57-də 19. 57'den 8, 57'den 9 yarış edir. 57'de 37 yazırıq. 3 tam 57'de 37. İndi keçək 2-ci tapşırığa. Deyir ki, çıxmanı yerinə yetirin. Birincisində 2 tam 9'da 8 çıx, 1 tam 6'da 5 yazaq. 2 tam 9'da 8 çıx, 1 tam 6'da 5 bərabərdir. İndi bunların hasını tapaq. Yəni fərqini tapaq. Azanın tam hissəsindən çıxılanın tam hissəsi çıxırıq. 2-dən çıxırıq 1-i. 1. Sonra kəsirləri ortaq məxrəzi gətirək. 6 ilə 9 ortaq məxrəzi götürürük. 36. Bunların ən kiçik ortaq bölənləri 18-dir. Ona görə məxrəci 18 götürürük. Yazaq 18. 18-i bölürük 1-ci kəsrin məxrəcini, yəni 9-a edir. 2. 2-nə vuruq sürətə, yəni 8-ə edir 16. 18-də 16. Üstə gəl. 18 bölürük 2-ci kəsrin məxrəcini, yəni 6-ə edir 3. 3-ə də vuruq sürətə, yəni 5-ə 15. 18-də 16-nı üstə gəlirik 18-də 15-i. Yəni 18-də 16-dan çıxırıq 18-də 5-i, 15-i, bu da edəcək 18-də 1 yazırıq. 1 tam 18-də 1. İndi keçək ikincisinə. 16 tam 8-də 7, çıx 9 tam 6-da 1 yazaq. 16 tam 8-də 7 çıx 9 tam 6-da 1 bərabərdir. Əvvəlcə azalan tam hissəsindən çıxılan tam hissəsindən çıxırıq. 16-dan 9-u çıxırıq edir 7. Tam hissəyə yazırıq 7. Sonra kəsirlərə baxırıq. Bunlara ortaq məxrəci gətiririk. Bunlara ortaq məxrəci götürürük. 24 yazırıq məxrəcə 24. 24-ü bədər 2-ci kəsrin məxrəcini, yəni 8-ə etdi 3. 3 də vuruq sürəti, yəni 7-də 21. 24-də 21 çıx. 24-ü bədər 2-ci kəsrin məxrəcini, yəni 6-ya edir 4. 4 də vuruq sürəti, yəni 1-ə etdi 4. 24-də 21-dən çıxırıq 24-də 4-ü edir 24-də 17 yazırıq. 7 tam 24-də 17. İndi keçək üçüncüsünə. Deyir ki, 15 tam 26-da 16 çıx, 12 tam 20-də 11. Yazaq. 19 tam 25-də 16 çıx, 12 tam 20-də 10. 1 bərabərdir. Azalan tam hissəsindən çıxan tam hissəsini çıxaq. 19-dan çıxırıq 12-ni edir 7.
Tam sizə yazırıq 7. Sonra kəsir sayılara baxırıq 25, 16, 20, 11. Bunların məxrəzlərini eyniləşdirirək, yəni ortaq məxrəzi gətiririk. Bunları ortaq məxrəzi götürürük 100. Məxrəcə yazdıq 100. 100-ü bölürük 2-ci kəsir məxrəzinə, yəni 25-ə etdi 4. 4-ə vuruq sürətə, yəni 16-ya etdi 64. Yazırıq 100-də 64, çıx. 7 bölü 2-ci kəsir məxrəzinə, yəni 27 edir 5, 5 də vuruq, 11, 55. 164-dən sıxırıq 155-i, bu da elədi 9. Yazırıq 7 tam 9. İndi kəsirik 4-cüsünə. 22 tam 10-da 3, çıx 10 tam 15-də 1. Yazaq. Yirmi iki tam onda üç, çıx on tam 15-də 1 bərabərdir. Azan tam hissəsindən çıxan tam hissəsini çıxırıq, 22-dən çıxırıq, onu edir 12, yazırıq 12 tam hissəyə. Sonra kəs hissələrə baxırıq, onda üç, 15-də 1. Bunları ortaq məxrəzi gətiririk. Bunlara ortaq məxrəz götürürük 30. Məxrəzə yazdıq 30. 30 bölürük 1-ci kəsir məxrəzinə, yəni 10-a etdi 3. 3-ü də vuruq sürəti, yəni 3-ə 9. 30-da 9, çıx. 30 bölürük 2-ci kəsir məxrəzinə, yəni 15-ə 2. 2-ü də vuruq sürəti, yəni 1-ə 2. 30-da 9-dan 30-da 2-ni çıxırıq, edir 30-da 7. Yazırıq. 12 tam 30-da 7. İndi keçək digər kəsrimizə. Misalımıza 6 tam 35-də 11, çıx 5 tam 7-də 6. Yazaq. 6 tam 35-də 11, çıx 5 tam 7-də 6 bərabərdir. Azan tam hissəsindən çıxan tam hissəsini çıxırıq. 6-dan 5 çıxırıq 1. Tam hissəyə 1 yazırıq. Sonra kəsir sayılarımıza baxırıq. 35, 7-yə ortaq məxrəc götürürük. 35. Məxrəcə yazdıq 35. Birinci kəsirimiz 35-də 11 idi. Sürəti yazırıq 11. 35-də 11 çıx. 35-i bölür 2-ci kəsir məxrəzinə, yəni 7-yə edir 5. 5 də vuruq sürəti, yəni 6-ya etdi. Yazırıq 35-də 11, çıx 35-də 30. Gördüyümüz kimi, biz burada 35-də 11-dən 35-də 30-u çıxa bilmirik. Belə olduqda biz tam hissədən bir vahid götürürük və kəsir şəklində göstərib azlanın kəsir hissəsini əlavə edirik. Bir tam kəsir hissəsi, kəsir şəklində göstərdikdə olur 35-də 35, anda gəlirik azlanın kəsir hissəsinə 35-də 35, 35-də 11-i gəlirik, edir 35-də 46, çıx 35-də 30. 35-də 46-dan 35-də 30-u çıxdıqda edir 35-də 16. İndi keçək 6-cı tapşırığımıza. 2-ci tapşırığın 6-cısına. 16 tam 8-də 3, çıx 9 tam 6-da 5. Yazaq. 16 tam 8-də 3, çıx 9 tam 6-da 5 bərabərdir. Baxırıq, 8-6-ya ortaq məxrəz götürürük. 24. Yazırıq. 16 tam 24-də. 24-ü bölürük 1-ci kəsir məxrəzinə, yəni 8-ə 3. 3-ü də vuruq sürəti, yəni 3-ə 9. 16 tam 24-də 9. Çıx.
İkinci kəsi, ikinci kəsi 9 tam. Məxrəcə yazırıq 24. 24 bölürük məxrəcə, yəni 6-ya 4. 4 vurğu sürəti 25-i 20. 24-də 20. 16 tam 24-də 9-dan sıxmalıq 9 tam 24-də 20-də. Gördüyünüz kimi 24-də 9-dan 24-də 20-də sıxmaq olmur. Ona görə də biz azlanı tam hissəsindən bir vahid götürüb kəsir şəklində göstərərək azlanı kəsir hissəsindən əlavə edirik. 16 tamdan 1 tam götürürük. Kəsir şəklində göstərərək 24-də 24, 24-də 24-dürsə 24-də 9-u gəlirik. 24-də 33 yazaq. 15 tam bir vahid götürmüşdük. 24-də 33 çıx 9 tam 24-də 20. Tam hissədən tam hissəyə çıxaq. 15-dən çıxırıq 9-u edir 6. Tam hissəyə 6 yazırıq. 24-də 33-dən 24-də 20-yə çıxırıq. Edir 24-də 13. Kəsir hissəyə 24-də 13 yazırıq. 6 tam 24-də 10 is. İndi keçək digər tapşırıqa, yəni üçüncü tapşırıqa. Deyir ki, ifadələrin qiymətini tapın. 10-cu tam 12-də 5, üstəgəl 6. Yazaq. Belə olduğu halda tam hissə ilə tam hissəyi toplayırıq və kəsir hissəyi də onun yanına yazırıq. Yazaq. Üçüncü, birincisi. 13 tam 12-də 5 üstə gəl 6 bərabərdir. 13 tamın üstə gəlir 6 tamı edir 19 tam. 19 tam kəsirdə yanına yazırıq. 12-də 5. İndi keçək ikincisinə. 8 tam 13-də 5 çıx 7. Yazaq. 8 tam 13-də 5 çıx 7 bərabərdir. Tam hissədən tam hissəyə çıxırıq. 8-dən 7-ni çıxırıq 1. Kəsir hissədən yazırıq 1 tam 13-də 5. İndi keçək üçüncüsünə. 5-i 13 tam 6-da 5 çıx 8 tam 9 tam 8-də 7. Yazaq. 13 tam 6-da 5 çıx 9 tam 8-də 7 bərabərdir. 6 və 8-ə ortaq məxrəc götürürük. 24 yazırıq. 13 tam məxrəcə yazdıq 24. 24-ü bölək 1-ci kəsrin məxrəcinə, yəni 6-ya 4, 4-də vurğu sürəti, yəni 5-ə 20. 13 tam 24-də 20 çıx 9 tam məxrəcə yazır 24. 24-ü bölək kəsrin, yəni 8-ə edir 3, 3-ü dəşdiririk sürəti, yəni 7-yə 21. 9 tam 24-də 21. 13 tam 24-də 20-dən çıxırıq 9 tam 24-də 21-i. Tam hissədən tam hissəyə çıxırıq, 13-dən 9-u çıxırıq. Edir. Yox, burada gördüyümüz kimi 24-də 20-dən 24-də 21-i çıxmaq olmur. Ona görə azlanın tam hissəsindən bir vahidi kəsr şəklində göstərir. Azlanı kəsr hissəsinə əlavə edək. 24-də 20-nin üstə gəlir 24-də 24-ü edir 24-də 44. Yazıq, bir vahid götürmüşdük tam hissədən 12 tam. 24-də 44 çıx 9 tam 24-də 21 bərabərdir. Tam hissəni tam hissəyə çıxaq. 12-dən 9-u çıxırıq. 3 sonra 24-də 24-dən 44-dən çıxırıq 24-də 21-i edir 24-də 23 yazaq 24-də 23 3 tam 24-də 23 indi kəsək 4-cüsünə 4-cüdə 3 tam 8-də 7 istəyir 6 tam 6-da 5 yəni yazaq
3 tam 8'de 7 sıx 6 tam üstü yata doğrusu 6 tam 6'da 5 beraberdir. Tam hissələri toplayırıq. 3-ün üstü 6 gəlirik edir 9. Tam hissəyə yazırıq 9. Altı, 8 6-ya ortaq məxrəc götürürük 24. Yazırıq məxrəcə 24. Sonra 24-ü bölürük birinci kəsr məxrəcində, yəni 8-də 3. 3-ü də vuruq sürəti, yəni 7-yə 21. Yazırıq 23-də 21. Üstə gəl. 24-ü də ikinci kəsr məxrəcində, yəni 6-yə edir 4. 4-ü vuruq sürəti, yəni 5-yə edir 20. 20. Bərabərdir. Tam hissəyə yazırıq 9 tam. İndi kəsr hissəni olduğu kimi yazırıq 24. Tam hissələri toplayaq. 21 üstə gəl 20. Tam hissələr. Yəni məxrəc olduğu kimi yazırıq 24. Sonra sürətləri toplayırıq. 21 üstə gəl 20 edir 41. 9 tam 24-də 41. Gördüyünüz kimi 24-də 41 düzgün olmayan kəsirdir. Onu qarşı qədər şəklini göstərək. Baxırıq 41-də 24-dən bir dənə yerləşir. Tam hissələn yerdə də qalır. 17. 1 tam 24-də 17. Bunu tam hissənin üzərinə gələk edir. 10 tam 24-də 17. İndi keçək 5-cisinə. Deyir ki, 9 tam 4-də 1, 8 tam 6-da 5. Yazaq. Sıx, 8 tam, 6'da 5. Bərabərdir. 4 və 6-ya ortaq məxrəc götürürük 12. Tam hissəyə yazıq 9-u. Məxrəc 12-ni yazırıq. 12-ni bölürük 1-ci kəsrin məxrəcində, yəni 3-ə. 4-ə edir 3. 3-də vuruq sürəti, yəni 1-ə 3. 12-də 3. Sıx, 8 tam. Məxrəcə yazırıq 12. 12-ni bölürük 1-ci kəsrin məxrəcində, yəni 6-ya edir 2. 2-nə vuruq sürətə, yəni 5-ə 10. Bərabərdir. 9 tam 12-də 3-dən çıxırıq 8 tam 12-də 10-a. Gör ki, 12-də 3-dən 12-də 10-da çıxmaq olmur. Ona görə azanın tam hissəsini kəsir şəklində göstəririk. Bir vaxt götürüb kəsir şəklində göstəririk və azanın kəsir hissəsini əlavə edirik. Yazırıq 9-dan bir vaxt götürürük, qalır 8. Sonra götdüyümüz bir vaxt kəsir şəklində göstəririk 12-də 12. 12-də 3-ə də əlavə edirik 12-də 12-ni. 12-də 15. 8 tam 12-də 15-dən çıxırıq 8 tam 12-də 10-u. Tam hissələri çıxaq. 8-dən 8-i çıxırıq 0. Tam hissə qalmadı. Məxrəcə olduğu kimi yazırıq. 15-dən çıxırıq 10-u. Edir 5. 12-də 5. İndi keçək 6-cısına. 8 tam 6-da 5. Üstə gəl. 14, 19 tam 4-də 3. Yazaq. 8 tam 6'da 5 üstə gəl 19 tam 4'də 3 bərabərdir. 6 və 4 ortaq məxrəc götürürük 12 yazırıq 8 tam 12'də 12'ni bölürük 1-ci kəsrin məxrəcinə yəni 6'ya edir 2. 2-nə vuruq sürəti, yəni 5-ə 10. 8 tam 12-də 10. Üstə gəl. 19 tam
İkinci kətində xəzinədə yazırıq onu ki, 12-ni bölür 3 məxəzə, yəni 4-də, üst 3-ü də bölür 3-ü rətə, yəni 3-ə 9. 8 tam 12-də, 13-də, 19-də, 12-də 9-u gəlirik. Tam sıraları toplayaq, 8-in üzərində gəlirik, 19-u edir 27. Məxəzə yazırıq onu 2. 10-un üzərində gəlirik 9-u edir 19. 27 tam 12-də 19. Gördüyünüz kimi 12-də 19 düzgün olmayan kəsirdir. Ona görə bunu qarşı qədərə çeviririk. Baxırıq 19-də 12-dən 1 vahid var. Onu tam sizlərin üzərində gəlirik. O deyir 28. Xərcə yazdıq 12. Sonra baxırıq 19-dan 12-ni çıxmışdı. Geridə qaldı 7. Sürətə də yazırıq 7. 28 tam 12-də 7. İndi keçək 4-cü tapşırığa. Deyir ki, əməlləri yerinə yetirin. 8 tam 2 çıx, 4 tam 4-də 3. Yazaq. Səkiz tam 12-ni qarşı qədər şəklində göstəririk. 8 tam 2 çıx, 4 tam 4-də 3. 4 tam 4 tam 4-də 3. Bərabərdir. Ona 10 və 4-də ortaq məxrəc götürürəm. 20. Yazıram. 8 tam məxrəci yazdıq 20. 20-ni bölürük birinci kəsin məxrəcinə, yəni 10-a 7. 2. 2-ni də vururuq sürəti, yəni 2-yə 4. 8 tam 20-də 4. Çıx. 4 tam. İkinci kəsin məxrəcinə də yazırıq 20. 20-ni bölürük məxrəci, yəni 4-də edir. 5. 5 də vururuq sürəti, yəni 3-yə 15. Gördüyümüz kimi 20-də 4-dən 20-də 15 çıxmaq olmur. Ona görə azlanıq tam hissəsindən bir vaxt götürüb kəsir şəklini göstəririk və azlanıq kəsir hissəsinə əlavə edirik. 28-dən bir vaxt götürdük, qaldı burada 7. 7 tam 20-də. 1-i kəsir şəklini göstəririk 20-də 20, 20-də 20-nin üstü gəlirik 20-də 4-ü, 20-də 24 çıx 4 tam 20-də 15. Tam sıraları çıxıq əvvəlcə 7-dən çıxırıq 4-ü edir 3. Tam sıraya yazırıq 3. Məxrəci olduğu kimi yazırıq 20. Sürətlərə baxırıq 24-dən çıxırıq 15-i edir 9. Yazırıq 3 tam 20-də 9. İndi keçək ikincisinə. 3 tam 100-də 15. Üstə gəl 1 tam 20-də 3. Yazaq. Üst tam 100-də 15-i qarşı qədər şəklində göstəririk. Üst tam 100-də 15. Üstə gəl 1 tam 20-də 3. Tam hissələri toplayaq. 3-ün üzərinə 1 gəlirik. Edir 4. Sonra 100 və 20-yə ortaq məxrəci götürürük. 100. Məxrəcə yazdıq 100. Birinci kəsimiz 100-də 15 idi. Sürəti yazırıq 15. Üstə gəl. 100-ü bölürük 2-ci kəsimin məxrəcini, yəni 20-yə edir 5. 5 də vururuq sürəti, yəni 3-ü 15. 15-in üstə 15-i gəlir, gəlir 30. 4 tam 100-də 30. İndi kəsək 3-üncüsünə. 17 tam 100-də 25, digər 1 tam 20-də 3. Yazaq. 17 tam 100-də 25-i qarşı qədər şəklində yazaq. 17 tam 100-də 25. Üstə gəl.
1 tam 20 de 100 beraberdir. Tam hisseler toplayıp 17 üzerine 1 gelir. Edir 18. Sonra 120'yi ortadan xərc götürürük 100. Birinci kəsimiz 125 idi. Sürəti yazdıq 25. Üstə gəl. 100 bölürük 20'yə indir 5. 5 dərdik sürəti gəlmək üçün 15. 25'in üstə gəlirik 15'i. Edir 40. 18 tam. 100'də 40. Alındı. Bu da bərabərdir. İxtisar gedir. Burada ixtisar edə bilərik. Onu kəsir şəklində də yaza bilərik. Ən yaxşısı onu kəsir şəklində yazmaqdır. Gəl bunun əvvəlkində onu kəsir şəklində yazaq. 30-u bölürük 100-ə. Edir 0 tam onda 100. 4 tamımız da var idi. Yazırıq 4 tam onda 100. İndi 3-cüyə yazaq. 40-ı bölürük 100-ə, edir 0 tam onda 4. 18 tamımız da var idi, onu da əlavə edirik. 18 tam onda 4. İndi kəsək 4-üncüsünə. 8 tam, 1000-də 125, çıx 1 tam, 6 və 5 yazar. 8 tam, 1000-də 125-i qarşıqada şəkildə yazaq. 8 tam, 1000 də 125 çıx 1 tam 6'da 5 1000'də 125 125'i ixtisara gedir. Biz bu ixtisara aparaq ki hesablamaq rahat olsun. Edir 8'də 1 yazar. 8 tam 8'də 1 çıx 1 tam 6'da 5 8 və 6-ya ortaq məxrəc götürürük. 24. Yazırıq. 8 tam 24-də 24-ü bölürük 8-ə edir 3. 3-ü də vururuq 1-ə 3. 24 tam. Yəni 8 tam 24-də 3 çıx 1 tam 24-də 24-ü bölürük məxrəcə, yəni 6-ya edir 4. 4-ü vururuq sürətə, yəni 5-ə 20. Gör ki, 24-də 3-dən 24-də 20-nə çıxmaq olmur. Ona görə tam hissədən bir vahid alıb kəsr şəklində göstəririk. 24-də 24 və 24-də 3-dən hissə gəlirik. 24-də 7 hazırıq. 8-dən bir vahid almışdık, qalırdı 7. 7 tam 24-də 27 çıx 1 tam 24-də 20 bərabərdir. Tam hissələri hesablayaq. 7-dən çıxırıq 1-i edir 6. Məxrəc olduğu kimi yazırıq. 27-dən çıxırıq 20-nə edir 7. 6-dan 24-də 7. İndi keçək 5-incisinə. 2 tam üstə 2 çıx 1 tam üstə 25. Yazaq. 2 tam 3-də 2 çıx 1 tam 125-i qarşı qədər şəkildə yazaq. 1 tam 100-də 25 bərabərdir. Burada gördüyümüz kimi burada da 100-də 25 25 ixtisar gedir. Aparaq 2 tam 3-də 2 sıx 1 tam 4-də 1 3 isə 4-də ortaq məxrəc götürürük 12 yazar 2 tam 12-də 12-ni bölürük 2-ə edir 4 4-də 2-ə 8 2 tam 12-də 8 sıx 1 tam 12-də 12-ni bölürük 4-ə 3 3-ü də 1-ə 3 3 Əvvəlcə tam hissələri hesablayaq. 2-dən çıxırıq 1-ə edir 1.
Məxrəc olduğu kimi yazırıq. Sürətləri çıxaq. 8-dən çıxırıq 3-ü edir 5. 1 tam 12 də 5. İndi keçək 6-cısına. 5 tamında 6. Gəl 12 tam 3 də 1. Yazaq. Əvvəlcə 5 tamında 6-nı qarşı qədər şəklində yazaq. 5 tam 10-da 6 üstə gəl 12 tam 3-də 1. Burada 10-da 6 ixtisar gedir ki, aparaq 5 tam 5-də 3 üstə gəl 12 tam 3-də 1. Tam hissələri toplayaq. 5-in üzərinə gəlirik 12 nədir 17. 17 tam 5 yəsə ortaq məxrəc götürürük 15. 17 tam 15-də 15-i bölürük 5-ə 3, 3-ü bölürük 3-ə 9. 15-də 9 üstə gəl 15-i bölürük 3-ə 5 vur 1 5. 15-də 5. 17 tam 10 5-də 9 üzərinə 5-i gəlirik 14. 17 tam 15-də 14. İndi keçirik 5-ci tapşırığa. Deyir ki, əməlləri yerinə yetirin. Birincisinə baxaq. 4 tam 20-də 19 çıx. 1 tam 4-də 1. Üstə gəl 5-də 3. Yazaq. Tam 20-də 19 çıx. 1 tam 4-də 1, üstə gəl 5-də 3, bərabərdir. Birinci əməlimizi yerinə yetirək. Əvvəlcə mötərcənin içini həll edirik. 1 tam 4-də 1, üstə gəl 5-də 3, bərabərdir. Tam hissəyə yazırıq 1. 5-ə 4-ə ortaq məxrəc götürürük. 20. Yazırıq məxrəcə 20. 20-ni bölürük 4-ə edir 5. 5-də vurub 1-ə 5. 20-də 5. Üstə gəl. 20-ni bölürük 5-ə edir 4. 4-də vurub 3-ə 12. 20-də 12. Bilək 20-də 17. 1 tam 20-də 17. İndi ikinci əməlimizi yerinə yetirək. 4 tam 20-də 19-dan çıxaq 1 tam 20-də 17-ni. 4 tam 20-də 19 çıx 1 tam 20-də 17. Tamları hesablayaq. 4-dən çıxırıq 1-ə edir 3. Məxrəc olduğu kimi yazırıq 20. 19-dan da 7-ni çıxırıq, edir 2. 3 tam 20-də 2 alındı. İndi keçək. 3-dən 20-də 2. Bu da ixtisar getdi. 3 tam 10-da 1. Bunu da onluq kəsir şəklində yazaq. 1-ə 10-da 0-dan 10-da 1. 3 tamımız da var idi. 3 tam 10-da 1. İndi keçək ikincisinə. 2 tam 4-də 3, üstə gəl 6 tam 6-da 1. 0, 7 tam 8-də 5. Yazaq. 2 tam 4-də 3, üstə gəl 6 tam 6-da 1. 0, 7 tam 8-də 5. Bərabərdir. Birinci əməl olaraq mötərizənin içini əldə edirik. 2 tam 4-də 3 üstə gəl 6 tam 6-da 1. 4 və 22-nin tam hissələri toplayaq. Əvvəlcə 2-nin üzərinə 6-nı gəlirik. Edir 8. Sonra 4 və 6-ya ortaq məxrəci götürürük. 12. Məxrəcə yazdıq 12. 12-ni bölürük 4-də 3. Vur 3, 9. 12-də 9. Üstə gəl. 12-ni bölürük 6-də 2. Vur 1, 2. 12-də 2.
8 tam. Məxrac olduğu kimi yazırıq 12. 9-un üstünə gəlirik. 2 edir 11. 8 tam 12-də 11. İndi ikinci əməlimizi yerinə yetirək. 8 tam 12-də 11-dən çıxaq 7 tam 8-də 5-i. 8 tam 12-də 11 çıx. 7 tam 8-də 5. 12 və 8-də ortaq məxrac götürürəm 24. 8 tam 24-də 24-ü bölük 12-ə 2 vur 11, 22. 8 tam 24-də 22 çıx. 7 tam 24-də 15. Tam hissələri hesablayaq. 8-dən sonra 7 nədir? 1. 24-də olduğu kimi yazırıq. Yəni məxrəci 22-dən sıxırıq 15-i edir 7. 1 tam 24-də 7. 1 tam 24-də 7. İlk keçək üçüncüsünə. 43 tam 8-də 5 çıx. 12 tam 7-də 1 üstə gəl 5 tam 8-də 1. Yazaq. Gör, 3 tam 8-də 5 çıx. 12 tam 7-də 1 üstə gəl 5 tam 8-də 1 bərabərdir. Birinci əməlimiz olaraq mətərzəncisini əldə edirik həmşək kimi. On iki tam 7-də 1 üstə gəl 5 tam 8-də 1 bərabərdir. Tam hissələri toplayaq 12 üstə gəl 5 10 7 7 və 8-ə ortaq məxrəc götürürük 24. Yox, 24 getmir. Burada 7 və 8 qarşılıqlı sadə ədədlərdir. Ona görə bunlara ortaq məxrəc bunların hasilinə bərabərdir, yəni 56-dır. Yazaq məxrəcə 56. 56-nı bölürük geriyə edir 8. 8-i 1-ə 8. Sürətə yazdıq 8. Üstə gəl 56-nı bölürük 8-ə vururuq. 1-ə edir 7. 8 üstə gəl 7. Bərabərdir. 17 tam 56-da 8-dən 7-ni gəlirik. 15. İndi keçək 2-ci əməlimizə. 2-ci əməlimizdə də 43 tam 8-də 5-dən çıxırıq, 17 tam 56-da 15-i. Yazaq 43 tam 8-də 5 çıx. 17 tam 56-da 15-i elədi. 56 və 8-də ortaq baxınız, götdüm 56. 43 tam 56-da 35 çıx 17 tam 56-da 15. Tam hissələri hesablaya qəvəzə 43-dən 7-ni sıxırıq. Edir 26. Tam hissəyə yazdıq 26. Sonra məxrəcə olduğu kimi yazırıq 56. 35-dən sıxırıq 15-i edir 20. 26 tam 56-da 20. Bu da ixtisar getdi. 4-ə, 4-ə xüsusə gedir, qalır 26 tam 10, 4-də 5 yazırıq. 26 tam 4-də 5. İndi keçdik 4-üncüsünə. 45 tam 9-də 1 çıx, 27 tam 6-də 5 çıx, 22 tam 4-də 3 yazaq. Beş tam, dokuzda bir çıx, 27 tam, altıda beş çıx, 22 tam, dörtdə öz bərabərdir.
Birinci əməl olaraq mötərizəsini əldə edirik. 27 tam 6'da 5'dən çıxırıq. 22 tam 4'da 3'ü. Bunlar 6'da 4'ü ortak məhrəz götürürük. 12. 27 tam 12'da 12'ni bölürük 6'ya 2. 2'ni də vururuz 5'ə 10. 27 tam 12'da 10. 22 tam 12'de 9 tam hissedir. Hesablayaq 27'de 22'ni çıxırıq edir 5. Məxrəc olduğu kimi yazırıq. Ondan da çıxırıq 9'u 1. 5 tam 12'de 1. İndi keçək ikinci mərhələmizə. İkinci mərhələdə 45 tam 9'da 1'dən 5 tam 12'de 1'i çıxırıq. 45 tam 9'da 1 5 tam 12'de 1 bərabərdir. 9 12 ortak məxrəc götürürük. 36 5 tam məxrəcə yazdıq 36. 36'ın bölürük 9 edir 4. 4'e 1'e 4. 45 tam 36'da 4 5 tam 36'da 36'ını bölürük 12'ye edir 3. 3'ü de 1'e 3. 5 tam 36'da 3. Əvvəlcə tam hissələri hesablayaq. 45'dən çıxırıq 5 edir 40. Məxrəcə olduğu kimi yazırıq 36. 4'dən 3'ü çıxırıq 1. 40 tam 36'da 1 yazaq. 40 tam 36'da 1. İndi keçək 5'incisinə. 25 tam 26'da 19. Üstə gəl 4 tam 10'da 7. 19 tam 20, 52'de 25 yazaq. 25 tam 26'da 19. Üstə gəl 4 tam 10'da 7. 19 tam 52'de 25 bərabərdir. Birinci əməl olaraq mötərizənin içini əldə edək. 25 tam 26'da 19. Üstə gəl 4 tam 10'da 7 bərabərdir. Tam hissələri toplayaq. 25 gəl 4 etdi 29. 29 tam. 26 da ona ortak məxrəz götürürük. 130. Məxrəcə yazdıq 130. 130 bölürük 26'ya 5. 5 də vururuq 19'a edir 95. 130 da 95. Üstə gəl. 130 bölürük ona edir 13. 13 də vururuq 7'ye edir 91. 29 tam 130'da 95'in üstüde 91'i gəlirik edir 186. Biz burada gördüyünüz kimi kəsr hissə qarşı qədətdir. Yəni 130'a 186 qarşı qədətdir. Yəni düzgün olmayan kəsirdir. Və biz ona görə də biz bunu qarşı qədər şəklində göstərməliyik ki, əvvəlcə baxın, 186'da 130'da nəsə nə var? Bir dənə tam hissənin üzərinə gəlirik. 29'un üzərinə gəlirik. Biri 30. 30 tam 130'da. 186'dan 130'u götürdük. Qaldı 56. Sürətə də yazırıq 56. 30 tam 130'da 56. Gördüyümüz kimi bu da ixtisar gedir. Baxırıq nəsəyə ixtisar gedir? 2-yə. 30 tam 65'də 28. Cavab aldı 30'dan 30'dan 65'de 28. İndi keçək 6'ncısına. 7 tam 8'de 1. Üstə gəl. 17 tam 6'da 5. 0. 1 tam 4'de 1.
Dostlar, burada tələsmişəm ikinci əməli yerinə yetirməmişəm. İkinci əməli yazaq. 30.65-28-dən çıxmalıyam. 19.52-25-i. 30.65-28 çıx. 19.52-25 bərabərdir. Baxırıq, bunları ortaq məxrəc götürək. Olur. Bunların əşubunu tapırıq. Bu da edir 260. Məxrəcə yazırıq. 30 tam. Məxrəcə yazdıq birincisində 260. 260-ı bölürük 65-ə. Edir 4. 4-ü davırıq 28-ə edir 108. 30'dan 260'da 108 çıx 19'dan. Dostlar, burada 108 yazmışam, 102 olmalıydı, bunu 102 edək. İndi ikinci kəsimizdə yazırıq 19'dan 260'da. Sürəti tapmaq üçün 260'ı bölürük 52'yə, edir 5. 5 də vururuq 25 idi, 125. Görürük ki, 260-da 102-dən 260-da 125-i çıxmaq olmur. Biz buradan 30-dan 1 onluq götürürük. Kəs şəklini göstərib, 260-da 102-nin üzərinə əlavə edirik. 30-dan 1 vahid götürürük. Kəs şəklini göstərək 260-da 260 və onda 260-da 102-nin üzərinə gəlirək. 30-dan 1 vahid aldıq, qaldı 29. 29-dan 260-da 260-da 102-ni gəldik, deyilir 362. 29-dan 260-da 362-dən çıxaq. 19-dan 260-da 125-i. Əvvəlcə tam hissələri hesablayaq. 29-dan 19-u çıxırıq, edir 10. Məxrəcə olduğu kimi yazırıq. 260. 362-dən çıxırıq 125-i. 12-dən çıxırıq 5-i, edir 7. 5-dən çıxırıq 2-ni, edir 3. 3-dən də çıxarıq 1-i 2. 10 tam 260-da 237. Yazaq. 10 tam 260-da 247 ixtisar gedir 10-sə. 10-sə ixtisar aparırıq. 260-ı 10-sə böldük, gedir 20. 10 tam 20-də 247-nə bölürük 10-sə edir 19. 10 tam 20-də 19. Deməli, cavab oldu. 10 tam 20-də 19. İndi keçək 6-cısına. 7 tam 8-də 1, 3-ə gəl. 17 tam 6-də 5, çıx 1 tam 4-də 1. Yazar. Yedi tam səkizdə bir, üstə gəl. 17 tam altıda beş, çıx. Bir tam dörddə bir. Bir bərabərdir. Birinci əvəllər əkmətərdən sinəl edirik. 17 tam altıda beş, çıx. Bir tam dörddə bir. 6 və 4-ə ortaq məxrəz götürürük, 12. 17 tam 12-də 12-ni bölürük 6-yə 2, vur 5, 10. 17 tam 12-də 10, çıx 1 tam 12-də 12-ni bölürük 4-də 3, vur 1, 3. 1 tam 12-də 3. 17 tam 12-də 10-dan 1 tam 12-də 3-ü çıxırıq,
17 əvvəlcə tam hissələri hesablayaq 17-dən çıxırıq 1 16 məxrəc olduğu kimi yazaq ondan da çıxırıq 3 edir 7 16 tam 12 də 7 İndi keçək ikinci mərhələyə 7 tam 8-də 1 üstə gəl 16 tam 12-də 7 Tam hissələri hesablayaq 16-nın üzərinə gəlir ki 7-ni edir 23 Yazırıq 23 tam 12-yə 8 ortaq məxrəc götürürük 24 23 tam 24-də 24-ü bölürük 8-ə vururuq 1-ə edir 3 Sonra 24-ü bölürük 12-ə edir 2 Vur 7 14 23 tam 24-də Sürətdə tutmaq üçün 13-ün üzərinə gəlir 14 edir 17 23 tam 24-də 17 Yazır 23 tam 24-də 17 İndi kəsək digər tapşırıqa Fır 6-cı tapşırıqda deyir ki, birincisində deyir ki, A 10 tam 6-da 5-ə, B 5 tam 3-də 1-ə, C 2 tam 6-da 1-ə bərabər olduqda, A üstə gəl, B çıx C ifadəsinin qiymətini hesablayın. Bu da 5-ci tapşırıqda kimidir? Yazırıq 6-nın birincisi. A-nın qiymətini yerinə qoyaq. 10 tam 6-da 5 üstə gəl. B-nin qiymətini yerinə qoyaq. 5 tam 3-də 1 çıx. C-nin qiymətini yerinə qoyaq. 2 tam 6-da 1 A-sı gəl, B çıx, C ifadəsi oldu. 10 tam 6-da 5 üstə gəl. 5 tam 3-də 1 çıx. 2 tam 6-da 1 Bunu da 5-ci tapşırıqdakı kimi həll edirik. Birinci əməl olaraq mötərizənin içini həll edəcək. Yazaq. 5 tam 3-də 1 çıx. 2 tam 6-da 1 Əvvəlcə məxrəcləri yeniləşdirək. Baxırıq. 3-ü 6-ı ortaq məxrəc götürürük. 6 Yazaq. 5 tam 6-da 6-nı 3-ə bölək 1-ə vururuq. Edir 2 5 tam 6-da 2 çıx. 2 tam 6-da 1 Tam hissələri hesablayaq. 5-dən 2 çıxırıq. 3 Sürətləri hesablayaq. 2-dən 1-i çıxırıq. 1 3 tam 6-da 1 İndi ikinci əməlimizə keçək. 10 tam 6-da 5-in üzərinə gəlirik. 3 tam 6-da 1-i etdi. 13 tam 6-da 5-in üstə 1-i gəlirik. 6 Bu da 14 deməkdir. Deməli, cavabı, misalınızın cavabı oldu. 14, tapışımızın cavabı 14 oldu. İndi keçək ikincisinə. A bərabərdir 4 tam 12-ə, B bərabərdir 5 tam 4-də, C 6 tam 8-də 5-ə bərabər olduqda. A üstə gəl, B çıx, C faydasının qiymətini hesablayın. Yazaq. Dörd tanında 2, səyəl 5 tan 4-də 3, çıx, 6 tan 8-də 5 bərabərdir. Birinci əməl olaraq, burada birinci 4 tanında 2-ni səyələk 5 tan 10-da, 5 tan 4-də 3-ü. Birinci əməl, 4 tan 10-da 2-nin üzərinə gəlirik 5 tan 4-də 3-ü 4 tam 2 onu kəsirdi Biz onu qarşı qədərə çevirəcək 4 tam 10-da 2 üstə gəl 5 tam 4-də 3 Tam hissələri toplayırıq 4-ün üzərini gəlirik 5-ə edir 9 10 və 4-ə ortaq məxrəc götürürük 20 Məxrəcə yazdıq 20
20'ni bölürsən bir 2 edir 4. Sizə gəl 20'ni bölürsən 4'ə vur. 5 vur 3 15. 15'in üzerine gəlirik 4'ə 19. 9 tam 20'də 19. İkinci əmələ keçək. İkinci əməldə də 9 tam 20'də 10. 9'dan çıxırıq 6 tam 8'də 5'i. Bunlara 20'yə və 8'ə ortaq məxrəc götürürük. 40. Yazırıq 9 tam 40'da. 40'ı bölürük 20'yə edir ki. 19'ı da vururuz ki edir. 38. Sürat yazıq 38. 9 tam 40'da 38. 6 tam 40'da. 40'ı bölürük 8 edir. 5. 5 da vururuz. 5'i 25. Birinci tam hissələri hesablayaq. 9'dan çıxırıq 6'ını edir. 3. 3 tam. Məxrəc olduğu gibi yazırıq. 3 tam 40'da. 38'dan çıxırıq 25 edir. 13. 3 tam 40'da 13. İndi keçək 7'ci tapşırıqa. 3 tam 40'da 13. 7'ci tapşırıqa baxaq. 7-ci tapşırıqda dəyişik, tənişləri həll edin. 1-cisinə baxaq. 2 üstü gəl 2 tam üstü 2, bərabərdir 4 tam 4-də 1-ə. Yazaq. 7-cinin 1-cisi. 2 üstü gəl 2 tam üstü 2, bərabərdir 4 tam 4-də 1-ə. Həll edək. 2 bərabərdir 2 tam üstü 2, müsbət 2-də oldu mənfi. 4 tam 4'də 1, çıx, 2 tam, 3'də 2. X bərabərdir. Bunları ortaq məxrəc götürürük. 12. 4 tam, 12'də, 12'ni bölürük 4'də 3, 0, 1, 3. 4 tam, 12'də 3, çıx, 2 tam, 12'də, 12'ni bölürük 2'ə edir 4. 4'ü də vurur 2, 7, 8. Bərabərdir. Tam hissələri hesablayaq. 4'dən çıxırıq. Burada gördüyümüz ki, 12'də 3'dən 12'də 8'i çıxmaq olmaz. Ona görə 4'dən 1 onluq götürürük. Yəni 4'dən 1 vahid götürürük. Kəsir şəklində göstəririk. Və onu da 12'də 3'ün üzərinə əlavə edirik. 4'dən 1 vahid götürdük. Qaldı burada 3. O 1 vahidi kəsir şəklində göstəririk. 12'də 12. 12'de 12'de ne de 12'de 3'e əlavə edirik. 12'de 15. 3 tam 12'de 15 çıx. 2 tam 12'de 8. Tam hissələri çıxaq. 3'dən çıxır 2'ni edir 1. Məxrəci olduğu kimi yazır 12. 15'dən də çıxırıq 8'i edir 7. 1 tam 12'de 7. Yazırıq 2 bərabərdir. 1 tam 12'də 7'ye. İndi keçək ikincisinə. İkincisində 19 tam 5'də 2 çıx. 2 bərabərdir 7 tam 7'də 1 tənliyi verilib. Yazaq. Çıxılanı tapırıq. 19 tam 5'də 2 çıx. 2 bərabərdir 7 tam 7'lə 1'ə. 2 bərabərdir 19 tam 5'deki azdan olduğuna görə bura keçirdiyimizdə olur. 19 tam 5'də 2 çıx 7 tam 7'də 1. Azdan işarəsi dəyişmir. 2 bərabərdir. İndi 19 tam 5'də 2'ye 5 ve 7'ye ortak məxrəc götürürük. 35 yazırıq. Yazırıq 19 tam məxrəc edir ki 35. 19 tam 35'də 35'i bölürük 5'e edir 7. 7'ni 2 14.
19.35-də 14 çıx, 7.35-də 35-i bilir ki, deyə alırıq 5-ə edir 5. 7.35-də 5. Tam hissələri hesablayaq. 19-dan çıxırıq 7-ni edir 12. Məxrəc olduğu kimi yazırıq. 12.35-də 14-dən də 5 çıxırıq, edir 9. 12.35-də 9. Deməli, x bərabərdir 12.35-də 9-a. İndi keçək üçüncüsünə. Deyir ki, x çıx 4.4-də 3 bərabərdir 6.6-da 1-ə. Biz burada azalan məhsulda azalanı tapmalıyıq. Yazaq. X çıx 4.4-də 3 bərabərdir 6.6-da 1-ə. X bərabərdir 4.4-də 3 müsbət. Mənfi idi. Aldı müsbət. 6.1. Üstə gəl. 4.4-də 3. 6 və 4-də ortaq məxərc götürürük. 12. 6.12-də 12-ni bölürük 6-ya alırıq. 1 edir 2. 6.12-də 2. Üstə gəl. 4.12-də 12-ni bölürük 4-ə 3. 0, 3, 9. Tam hissələri toplayaq. 6-nın üzərinə gəlirəm 4-ü edir 10. Məxrəc olduğu kimi yazıram. 2-nin üzərinə 9-u gəlirəm edir 11. 10.12-də 11. İndi keçək 4-üncüsünə. 4-üncüsündə elib x çıx 2.7-də 3 bərabərdir 5.5-də 1-ə. 4-üncüdə də azlanımız məhsuldur. Azlanı tapmalıyıq. Yazaq. X çıx 2.7-də 3 bərabərdir 5.5-də 1-ə. X bərabərdir. Biz burada azlanı tapdığımıza görə çıxılan üzərinə gəlməlik fərqi. Yazırıq. 5.5-də 1 üstə gəl 2.7-də 3. Əvvəlcə tam hissələri toplayırıq. 5-in üzərinə 2-ni gəlir. Edir 7. 7 və 5-ə ortaq məxrəci götürürük 35. Məxrəci yazdıq 35. 35-i bölürük 5-ə, vururuq 1-ə, edir 7. Üstə gəl, 35-i bölürük 7-ə, edir 5, vur 3, 15. 7-nin də üzərinə gəlir ki, 15-i, edir 22. 7.35-də 22. İndi keçək 3-üncüsünə, yəni 5-incisinə. 8.8-də 7 çıx. X bərabərdir 1.9-da 8-ə. Burada da çıxılan məhsulda çıxılan tapmalıyıq. Yazaq. Sekiz tam sekizde yedi çıx. X bərabərdir 1.9-da 8-ə. X bərabərdir 8.8-də 7 azlandı. İşarəsi dəyişməyəcək. 8.8-də 7-dən çıxırıq. Çıxılanı tapmaq üçün 1.9-da 8-ə bərabərdir. 9-ə 8-ə ortaq məxrəc götürürük. 72. Yazırıq. 8.72-də 72-ni bölürük 8-ə 9. 9-da 7-yə vururuq. 63. Sürəti yazdıq 63. Sonra çıx 1.72-də 72-ni bölürük 9 edir 8. 8-də 8-ə 64. Baxırıq, 60-dan 64 çıxmaq olmur. Ona görə 8-dən 1 vahid götürüb kəsr şəklini göstərək 72-də 63-ün üzərinə əlavə edirik. 8-dən 1 vahid götürdük, qaldı 7. 7.72-də 72-də 63-ün üstə 72-də 72-ni gələndə edir 72-də 135. 72-də 135. 7.72-də 135-dən çıxırıq. 1.72-də
64'ə. Tam hissələri hesablayaq. 7-dən 1-i çıxırıq 6. Məxrəcə olduğu kimi yazırıq 72. 135-dən çıxırıq 64-ə. Bu da 7. 71. 6 tam 72 də 71. İndi keçək 6-cısına. 6-cısında deyək ki, x üstə gəl 5 tam 4-də 3 bərabərdir 7 tam 14-də 11-ə. Burada da birinci tapanımız məhsuldur, onu tapmalıyıq, yazaq. Yazaq. X üstə gəl 5 tam 4-də 3 bərabərdir 7 tam 14-də 11-ə. X bərabərdir 7 tam 14-də 11 çıx 5 tam 4-də 3-ə. Bu da bərabərdir 14-də 4-də ortaq məxrəc götürürük 28. Yazırıq 7 tam 28-də 28-i bölürük 14-də 2 vur 11 22. 7 tam 28-də 22 çıx 5 tam 28-də 28-i bölürük 4-də edir 7, 7-də isə 21. 7 tam 28-də 22-dən çıxırıq, 5 tam 28-də 21-i edir. Əvvəlcə tam hissələri hesablayaq, 7 çıx 5, 2. 2 tam məxrəcə olduğu kimi yazırıq, 28, 2 tam 28-də 23-dən də 21-i çıxırıq, 1 sürəti yazırıq, 1. 2 tam 28-də 1, 6. 7-ci tapşırığımız bitdi, indi keçək 8-ciyə. 8-ci tapşırıqda da deyişik, tənişləri həll edin. Birincisinə baxaq. X üstə gəl 4 tam 4-də 3 bərabərdir. 5 tam 7-də 1 üstə gəl 2 tam 1, 2 də 1-ə yazaq. X üstə gəl 4 tam 4-də 3 bərabərdir. 5 tam 7-də 1 üstə gəl 2-də 1. X üstə gəl 4 tam 4-də 3 bərabərdir. Burada tavsiyəniz 1-dən də 5, 5 yazırıq bura. 7 və 2 ortaq məxrəc götürürük. Burada bunu belə yazmaq olmaz, mən səhv etdim. 7 və 2 ortaq məxrəc götürürük. 14. 14-ü bölürük 7-yə 2. Bu oldu 14-də 2. 14-ü bölürük 2-dir 7. Bu da oldu 5 tam 14-də 2-nin üzərinə gəlir ki, 14-də 7-ni. Edir. 5 tam 14-də 9 yazaq. 5 tam 14-də 9. X üstə gəl 4 tam 4-də 5 tam 14-də 9-də bərabərdir. Birinci toplanı tapmaq üçün cəmdən çıxırıq ikinci toplanı. X bərabərdir. 14 tam. Yəni 5 tam 14-də 9 çıx 4 tam 4-də 3. X bərabərdir. İndi biz 14 və 4-də ortaq məxrəc götürürük 28. Yazırıq. 5 tam 28-də 18 çıx 4 tam 28-də 21. Tam hissələrə 28-də 18-dən 28-də 21 18-dən 21-i çıxmaq olmur. Ona görə 5-dən 1 vahid götürürük. Kəsir şəklində yazıb, 28-dən 18-ə əlavə edirik. 5-dən 1 vahid götürdük, qaldı 4. Məxrəci yazırıq 28. 28-dən 18-in üzərinə gəlirik 28-də 28-i. Edir 28-də 46. 4 tam 28-də 46-dan çıxırıq. 4 tam 28-də 21-i. Tam hissələri hesablayıq. 4-dən 4, 0. Tam hissə qalmadı. Məxrəc olduğu kimi yazırıq, 28, 46-dan çıxırıq, 21 edir, 25. 28-də 25. Deməli, x bərabərdir, 28-də 25. Birinci toplanımız oldu, 28-də 25. İndi keçək 8-ci tapşırığın ikincisinə. 15-dən 5-də 1 çıx x, üstə gəl 2-dən 4-də 3, bərabərdir, 6-dən 6-da 1-ə. Yazaq. On beş tam beşdə bir çıx ikiz üstə gəl iki tam dörddə üç bərabərdir altı tam altıda birə.
15 tam 5'də 1 çıx x bərabərdir. Burada toplanan cəm. Burada toplananlardan biri məhsuldur. Bunu yazırıq ki, al. Və biz birinci toplananı tapmaq üçün cəmdən sıxırıq ikinci toplananı. 6 tam 6'da 1 çıx 2 tam 4'də 3. Biz burada 2 tam 4'də 3'ü bərabərliyin digər tərəfini keçirdiyimizə görə buradakı mötərizəni aça bilərdik. İndi 6 tam 6'da 1 çıx 2 tam 4'də 3'ə bərabərdir. 15 tam 5'də 1 çıx 2. 15 tam 5'də 1 çıx 2 bərabərdir. 6 və 4-ə ortaq məxrəz götürürük 12. 6 tam 12-ni bir ədəd 6-ya 2 vur 1 2. 6 tam 12-də 2-dən çıxırıq. 2 tam 12-ni bölürük 4-ə. 3 vur 3 9. 2 tam 12-də 9-u. 6 tam 12-də 2-dən 2 tam 12-də 9-u çıxmaq. Yəni 2-dən 9-u çıxmaq olmur. 6-dan 1 vaxt götürürük. Kəs şəklində yazırıq 12-də 12. Bunu gəlin kənarda həll edib həllini yazaq. 6 tam 12-də 2 çıx 2 tam 12-də 9 bərabərdir. Burada 2-dən 9-u çıxmaq olmur. Ona görə 6-dan 1 vaxt götürürük. Kəs şəklində göstərək 12-də 2-nin üzərinə əlavə edirik. Bu da olur 5 tam 12-də 14 çıx 2 tam 12-də 9. Bu da bərabərdir. Birinci tansiyaları hesablayaq. 5-dən çıxırıq 2 nedir? 3. Baxıcə olduğu kimi yazırıq. Burada yenə 14-dən 9. 14-dən də 9-u çıxırıq. Edir 5. 3 tam 12-də 5 yazırıq. 3 tam 12-də 5. Sonra x bərabərdir. Burada da azından çıxılan fərq. Biz çıxılanı tapmalıyıq. Bunun üçün azlandan çıxmalıyıq fərqi. 15 tam 5-də 1-dən çıxırıq. 3 tam 12-də 5-i. X bərabərdir. İndi biz 12 və 5-ə ortaq məxrəz götürürük. 30. Yəni 60. 15 tam 60-də 60-ı bölürük 5-ə vururuq. Və edir 12. 15 tam 60-də 12 çıx. 3 tam 60-də 60-ı bölürük 12 edir 5. Vur 5, 25. Gördük ki, 12-dən 25-i çıxa bilmirik. Ona görə 60-dən 1 vaxt götürürük. Kəs şəklini göstərib, 60-dən 2-nin üzərinə gəlirik. Bu deyilir 14 tam 60-də 72 çıx 3 tam 60-də 25. Tam hissələri hesablayaq. 14-dən çıxırıq 11. Məxrəz olduğu kimi yazırıq 60. 72-dən də çıxırıq 25-i, edir 47. İkinci tapşırının cavabı oldu 11 tam 60-da 47. İndi keçək üçüncüsünə. Y çıx 5 tam 6-da 5 çıx 1 tam 8-də 3 bərabərdir 4-də 3-ə. Yazaq. Y çıx 5 tam 6-da 5 çıx 1 tam 8-də 3 bərabərdir 4-də 3-ə. İndi azalan çıxılan fərq. Azalan tapmaq üçün çıxılan üzərinə gəlirik fərqi. Y çıx 5 tam 6-da 5 bərabərdir 1 tam 8-də 3-ü bərabərliyin sağ tərəfini kəsirdiyimizə görə mötərizəni açırıq.
4-də 3, üstə gəl, 1,8-də 3-ə, Y-ə çıx, 5,6-da 5 bərabərdir. İndi, tam sizə 1-dir, yazırıq 1,ı. 4-ə 8-ə ortaq məxrəc götürürük. 16 məxrəcə yazıb 16. 16-nı bölürük 4-ə edir. 4, 4 isə 12. Birinci kəsimiz 16-da 12. İkinci də 16-nı bölürük 8-ə edir. 2, 4, 3, 6. 16-da 12-nin üzərinə gəlir 16-da 6-nı edir. 16-da 1 tam 16-da 18. Bu da 2 tam 16-da 2 deməkdir. Bu 2-yə ixtisar gedir. Bu da oldu 2 tam 8-də 1-ə. Y-ə bərabərdir. Yenə azalan çıxılan fərq. Azalan tapmaq üçün çıxılan üzərinə gəlirik fərqi. 2 tam 8-də 1, üstə gəl. 5 tam 6-da 5. Y-ə bərabərdir. Tam hissələri toplayarak 5-in üzərinə 2-ni gəlirik, edir 7. 6 və 8-ə ortaq məxrəc götürürük. 24. Məxrəcə yazdıq 24. 24-ü bölürük 8-ə vurub 1-ə edir 3. Üstə gəl 24-ü bölürük 6-ə 4, vur 5, 20. 20-in üzərinə gəlirik 3-ü 23. 1 etdi 7 tam 24-də 23. Dəyəli qırıq, yəni azlan, bərabərdir 7 tam 24-də 23-ə. İndi kəsək 4-üncüsünə. Ekos çıx 2 tam 3-də 2, bərabərdir 8 tam 5-də 4, çıx 6 tam 20-də 19-də yazaq. Ekos çıx 2 tam 3-də 2, bərabərdir 8 tam 5-də 4, çıx 6 tam 20-də 19-ə, ekır çıx 2 tam 3-də 2 bərabərdir. 5 və 20-yə ortaq məxrəz götürdük 20, 20-yə bölürük 5-ə 4, bu 4, 16. 8-dən birinci məxrəz. 20-də 16-dan 20-də 19 çıxmaq olmur. Biz bunu kənarda hesablayaq. 4 tam 20-də 16 çıx 6 tam 20-də 19. Gördüyümüz kimi 16-dan 19-u çıxmaq olmur. Ona görə 4-dən bir vahid götürüb, kəsr şəklini ifadə edib, 20-də 16-nın üzərinə gəlirik. Bu deyilir 3 tam 20-də 36 çıx 6 tam 20-də 19 bərabərdir. Kəsr hissələri, tam hissələri hesablayaq. Tam hissələri hesablayaq. 7-dən çıxırıq 6-nı edir 1. 1 tam məxrəc olduğu kimi yazırıq. 1 tam 20-də 36-dan 19-u çıxırıq edir 17. 1 tam 20-də 17-də bərabərdir. X çıx 2 tam 3-də 2. X də bərabərdir. 1 tam 20-də 17 çıx. Yəni üstə gəl. Burada azlan tapmaq üçün. Azlanı tapmalıyıq. Onun üçün çıxan üzərinə fərq gəlir. Ona görə 1 tam 20-də 17-nin üzərinə gəldik. 2 tam 3-də 2-ni. X bərabərdir. 1-in üzərinə gəldik 2-ni 3. 20 və 3-ə ortaq məxrəc götürürük. 60. Məxrəcə yazdıq 60. 60-ı bölürük 20-yə edir. 3. 17-nə vururuq 3-ə edir. 50. 1. 3 tam 60-də 51. Üstə gəl. 51-in üzərinə gəlirik. 60 böl 3. 20. Vur 2. 40.
51'in üzerine gelir 40, 91. 3 tam 60'da 91. Gör ki burada 60'da 91 düzgün olmayan kəsirdir. İndi 60'da 91'i biz karşı kadar şekilde göstereceğiz. Baxırıq. 91'de 60'dan bir nədir? 3'ün üzerine alav edirik. 3 tamın üzerine alav edirik. O 1 tamı da edir. 4 tam 60'da. 91'dan 60'ını götürmüşük. Baxırıq ya ne kadar kaldı? 31. Sürəti yazırıq 31. 4 tam 60'da 31 alındı. İndi keçək 9'uncu tapışırıqa. Təhlükləri həll edin. Birincisində 19 çıx 2, üstə gəl 2 tam 4'də 3, bərabərdir 5 tam 5'ə. Yazaq. Onluqquz çıx 2, üstə gəl 2 tam 4'də 3, bərabərdir 5 tam 5'ə. 19 çıx 2, bərabərdir 5 tam 5'i adi kəsir şeklinde yazırıq. 5 tam 5 çıx 2 tam 4'də 3. 19 çıx 2 bərabərdir 10 ve 4'ü ortak məxrəc götürürük 20. 20'ni bölürük 10'a 2, 5'də 2'ye 10. 5 tam 20'de 10 çıx 2 tam 20'de 20'ni bölürük 4'e 5 vur 3 15. 10'dan 15 çıxmaq olmur. Bunu kenarda yazaq. 5 tam 20'de 10 çıx 2 tam 20'de 15 bərabərdir. 10'dan 15 çıxmaq olmur. Ona göre 5'dan bir vaxt götürüb kəsr şəklində yazıb bunun üzerine əlavə edirəm. Olur. 4 tam 20'de 30 çıx 2 tam 20'de 15. Tabi sıraları hesablayaq. 4'dan çıxır 2'ni edir 2. Makarca olduğu kimi yazırıq 20. 30'dan da çıxır 15 edir 15. 2 tam 20'de 15. 2 bərabərdir 19 çıx 2 tam 20'de 15. Biz 19'dan 2 tam 20'de 15 çıxmaq üçün 19'dan bir vahid götürüb kəsir şəklində göstəririk 20'de 20. İndi yazaq. 19'dan bir vahid götürdük qaldı 18. 18 tam 20'de 20 çıx 2 tam 20'de 15. Tam hissələri hesablayırıq. 18'dan çıxırıq 2'ni edir 17. Daha doğrusu 16. 16 tam 20'de 20'den de çıxırıq 15'i edir 5. 16 tam 20'de 5. Bu da ixtisar getdi. 16 tam 4'de 1. Dəyəli x bərabərdir 16 tam 4'de 1'ə. İndi kəsək kimisinə. 25 çıx 7 tam 8'de 1 üstə gəldi. X bərabərdir 12 tam 12'de 7'ye. Yazaq. 25 çıx 7 tam 8'de 1 üstə gəldi. X bərabərdir 12 tam 12'de 7'ye. 7 tam 8'de 1 üstə gəl x bərabərdir 25 çıx 12 tam 12'de 7'yə. 25'dən 12 tam 12'de 7'ni çıxmaq üçün 25'dən bir vahid götürüb kəsir şəklini göstərək 12'de 12. Yerdə qaldı 24 oldu 24 tam 12'de 12. 7 tam 8'de 1 x üstə gəl x bərabərdir 24 tam 12'de 12'den 12 tam 12'de 7'ni çıxmalıyam. Birinci tam hissələri hesablayaq. 24'dan çıxarıq 12'ni edir 12. 12 tam 12'de məxrəc olduğu kimi yazırıq. Kəsrimiz 12'de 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 12'den 12'de 7'ni çıxdıqda edir 12'de 5. 12 tam 12'de 5. X bərabərdir 12 tam 12'de 5 çıx 7 tam 8'de 1. 12'ye 8'e ortak məxrəc götürürəm 24. 12 tam
24-də 10 çıx 7.24-də 3 bərabərdir. Birinci tam hissələr hesablayırıq. 12-dən çıxırıq, gedir, edir 5. 5 tam, məxrəc olduğu kimi yazırıq 24. Ondan da çıxırıq, 3 edir 7. 5 tam 24-də 7. İndi keçək üçüncüsünə. 18 tam 125 çıx, 17 çıx, 2 bərabərdir 6 tam 6-da bir şey. Yazaq. 18 tam %25 çıx, 17 çıx, 2 bərabərdir 6 tam 6-da 5-ə. 17 çıx, 2 bərabərdir 18 tam %25-i adi kəsir şəklində göstərək yazaq. 18 tam %25 çıx 6 tam 6-da 5. %25 ixtisar gedir 25-ə olur 4-də 1. 18 tam 4-də 1. 4 ilə 6-ya ortaq məxrəc götürürük 12. 12-ni bölürük 4-ə 3 vur 1 3. 12-də 3. 12-ni bölürük 6-ya 2 vur 5 10. 12-də 3-dən 12-də 10-u çıxmaq olmur. 18-dən 1 vaxt götürüb kəsir şəklində yazırıq. Bunu kənarda hesablayaq. 17 tam 12-də 15 çıx 6 tam 12-də 10. 17 çıx 2 bərabərdir. Tahsilələri hesablayırıq. 17 çıx 6 11. Məxrəcə olduğu kimi yazaq 12. 15-dən 10 çıxırıq. 5 sürətlə yazdıq 5. 17 çıx 2 bərabərdir 11 tam 12-də 5-ə. 2 bərabərdir 17 çıx 11 tam 12-də 5-ə. 17-dən 11 tam 12-də 5-i çıxmaq üçün 17-dən 1 vaxt götürüb kəsir şəklini göstəririk. 17-dən 1 vaxt götürdük, qaldı 16. 16 tam 1 vaxt götürmüşdük 17-dən, onu kəsir şəklini göstərdik. 12-də 12. 16 tam 12-də 12 çıx 11 tam 12-də 5. Tam hissələri hesablayaraq 16-dan 11 5. Məxrəc olduğu kimi yazırıq 12. 12-dən 5, 7. 5 tam 12-də 7. X bərabərdir 5 tam 12-də 7-yə. İndi keçək 4-cüsünə. 27 çıx 2 çıx 2 tam 5 bərabərdir 3 tam 3-də 2-yə. Yazaq. 27 çıx 2 çıx 2 tam 5 bərabərdir 3 tam 3-də 2-yə. 27 çıx 2 bərabərdir 3 tam 3-də 2 üstə gəl 2 tam 5 adi kəsir şəklində yazaq. 2 tam 10-da 5, 3 və 10-a ortaq məxrəc götürürük 30, 30-u bölürük 3-ə vururuq ki 20, 30-da 20, 30-u bölürük 10-a vururuq 5-ə edir 15. Əvvəlcə tam hissələri hesablayaq, 3-dən 2-ni çıxırıq 1, 27 çıx 2 bərabərdir 1 tam. Məxrəcə olduğu kimi yazırıq 30. Sürətləri hesablayırıq. 20-dən çıxırıq 15-i, edir 5. 1 tam 30-da 5. Bu da ixtisar getdi 5-ə. 1 tam 6-da 1. X da bərabərdir. 27 çıx. 1 tam 6-da 1-ə. 27-dən 1 tam 6-da 1-i çıxmaq üçün 10, yəni 27-dən 1 tam 6-da 1-i çıxmaq üçün
27'den bir bayt götürüb kəsr şəklində yazırıq. Olur 6'da 6. 26'ın da yanına yazırıq. 26 tam. 6'da 6. Çıx 1 tam. 6'da 1. Əvəz tam hissələr hesablayırıq. 26'dan çıxılıq 1'i edir. 25. 20. Məxrəc olduğu kimi yazırıq. 6. 6'dan da 1'i çıxırıq. 5. 25 tam 6'da 5. Deməli x bərabərdir. 20. Yirmi beş tam altıda beş. İndi keçsək digər tapşırığa. Onuncu tapşırıqda deyir ki, tənlikləri həll edin. Birincisinə baxaq. 7 tamında 4 çıx. Qız üstə gəl. 5 tam 4-də 3 bərabərdir 8 tamında 6-ya. Yazaq. Yedi tam onda dört çıx. İkız. Üstə gəl. Beş tam dörddə üç. Bərabərdir. Səkiz tam onda altıya. Yedi tam onda dört çıx. İkız. Bərabərdir. Səkiz tam onda altına harikası şəkildə yazaq. Səkiz tam onda altı çıx. Beş tam dörddə. 3'e 7 tam onda 4 çıx x bərabərdir. 4 ve 10'a ortak məxrəc götürürük 20. 8 tam 20'də 12 ve 5 tam 20'də 15. Bunu qıraqda hesablayaq. 8 tam 20'də 12 çıx 5 tam 20'də 15 bərabərdir. 8'dən bir onluq götürüb kəsr şəklində yazaraq 20'də 12 əlavə edirəm. Olar 7 tam 20'də 32 çıx 5 tam 20'də 15. Tam hissələri hesablayaq, 7'dən çıxırıq 5'i edir 2. Məxrəc olduğu kimi yazırıq 20. 32'dən də çıxırıq 15'i edir 17. 2 tam 20'də 17'ye. X bərabərdir. 7 tam da 4'ü 10'u kəs şəklində yazaq. 7 tam 10'da 4. Çıx 2 tam 20'də 17'ye. Bunları ortaya məxrəc 20 götürürük. 7 tam 20'də 8 çıx 2 tam 20'də 17 bərabərdir. Görürük ki 8'dən 17'ni çıxmaq olmur. 7'dən 1 onluq götürürük. Kəsr şəklini göstərib. Kəsrimizi əlavə edirik. Olur 6 tam 20'də 28 çıx 2 tam 20'də 17'yə. X bərabərdir. Tam hissələri hesablayaq. 6'dan 2'ni çıxırıq 4. Məxrəci olduğu kimi yazırıq 20. Və sürətləri hesablayaq. 28'dən çıxırıq 17'ni edir 11. 4 tam 20'də 11. İndi keçək ikincisinə. 19 tam 5 çıx. 25 tam 6'da 5 çıx. X bərabərdir. 1 tam 7'də 3'ə yazaq. On dokuz tamında beş çıx. Yirmi beş tam altıda beş çıx. İkız bərabərdir. Bir tam yedidə üçə. On dokuz tamında beşi arkası çəkdim yazıram. Yirmi beş tam altıda beş çıx. İkız bərabərdir. 19 tamında 5 çıx 1 tam 7'də 3'ə 25 tam 6'da 5 çıx 2 bərabərdir.
10 ve 7 ortak nüfus 70 götürürüm. 70'də 35'dən çıxıram 70'də 30'u. Edir 70'də 5. 19'dan çıxıram 1, 18. 18 tam 70'də 5. Bu da 5'e ixtisal getdi. 18 tam 10. 4'də 1. X də bərabərdir. 25 tam 6'da 5. Çıx. 18 tam 14'də 1'ə. X bərabərdir. 6 ve 14 ortak məxrəc götürürəm. 60. 42. Məxrəcə hazır 42. 25 tam 42'də 35. Çıx. 18 tam 42'də 100. 25'dən 18'i çıxan ve tamara hesablarım əvvəlcə 7 tam məxrəcə olduğu kimi yazıram. 42'də 35'dən 3'ü çıxan edir 32. Bu da ixtisar getdi. 7 tam 2 ixtisar edir 21'də 16. İndi kesti üçüncüsünə. X deyil 2 tam 4, 5 tam 10'da 3 bərabərdir 6 tam 10'da 5'ə. 6 tam 6'da 5'ə yazaq. X deyil 2 tam 10'da 3, çıx 5 tam 10'da 3 bərabərdir 6'da 5'ə. X üstüde gel 2 tam 10'da 3 bərabərdir 6'da 5. Üstüde gel 5 tam 10'da 3. X üstüde gel 2 tam 10'da 3 bərabərdir 6 10 ortak məxrəc götürürəm 30. 30'da 25'dan çıxıram 30'da 30'u. Bunu burada hesablayalım. 30'da 25'in üzerine gelerek 30'da 9'u edir 30'da 34. 5 tamız da var idi. 5 tam 30'da 34. Bu da 2'ye ixtisar getdi. 5 tam 15'de 17. X da beraberdir. 5 tam 15'de 5 tam 15'de 17. Yani 6 tam 15'de 2. Çıx. 2 tam 10'da 3. Onu adi kəsik şəklində yazırıq. 2 tam 10'da 3'ə. X bərabərdir. 15 ve 10 ortak nəxrəz götürürük. 30. 30'da 4'dən. Çıxırıq 30'da 3'ün. Yazırıq 6 tam 30'da 4. Çıx. 2 tam 30'da 9 bərabərdir. Altdan bir anlıq bir vaxt götürüb kəti şəklində yazıb 30'da 4'ü ala bilirim. Elir 5 tam 30'da 34. Çıx. 2 tam 30'da 9. Tamları hesablayırıq 5'dən 2, 3. Məxrəz olduğu kimi yazırıq. 3 tam 30'da sürət tapmaq üçün 34'dən çıxaraq 9'u edir 25. 3 tam 30'da 25. Bu da 5'e ixtisar getdi. 3 tam 6'da 5. İndi keçək 4'üncüsünə. 7 tam 10'da 4 gəl 2 çıx 4 tam 10'da 7 bərabərdir 16 tam 4'də 1 yazaq. Yedi tam anda 4 üstü geldi. X çıx 4 tam anda 7 beraberdir 16 tam 4'də 1'ə. 7 tam anda 4 üstü geldi. X beraberdir
16 tam 4 də 1 üstə gəl, bunu adikatı şəklində yazırıq. 4 tam 10 da 7. 4 sonra ortaq məxrəci götürürük. 20. Bu olur 20-də 5. Bu da olur 20-də 14. Bunu sağda hesablayaq. 16 tam 20-də 5-in üzərinə gəlirik. 4 tam 20-də 14-ü. Bu da eləyir. 7 tam 14. Üstə gəl. 2 bərabərdir. 20 tam 20-də 19-a. 2 da bərabərdir. 20 tam 20-də 19 çıx. 7 tam 10-da 4-də. 7 tam 4-də məxrəcini 20 edirəm. 20 tam 20-də 19-dan çıxıram. 7 tam 20-də 8-i x bərabərdir. Tam hissələri hesablayaq. 20-dən çıxırıq 7 nədir? 10, 3. Məxrəc olduğu kimi yazırıq 20. 19-dan çıxırıq 8, 11. 13 tam 20-də 11. İndi keçək 11-ci tapşırıqa. Deyir ki, bir eşikdə 32 tamında 3 kilogram. İkinci tamından 2 tamında 4 kilogram çıxanma var. 2 eşikdən 3 kilogram alma var. Yazaq. Birinci eşikdə 32 tam 3-də 2 kilogram. İkincisində isə bundan 2 tam 4-də 1 kilogram çox. İkincisini tapmaq üçün 2 tam 3-də 2-nin üzərinə gəlirik. 2 tam 4-də 1-i. Bunları ortaq məxrəc götürdük 16. 3 tam 12 daha doğrusu. 3 tam 12-də 8-in üzərinə gəlirik. 2 tam 12-də 3-ü. Bu da etdi. 5 tam 12-də 11. İkinci oldu 5 tam 12-də 15 kilogram. Deyir ki, eşikdən 3 kilogram alma var. 32 tam 3-də 2-nin. Burada 3 tam yazmışam. 32 tam 3-də 2-nin üzərinə 2 tam 4-də 1-i gəlirik. Yəni 32 tam 12-də 8-in üzərinə 2 tam 12-də 3 gəlirik. Bu da edir. 34 tam 12-də 11. Sonra 32 tam 3-də 2-nin üzərinə gəlirik. 34 tam 12-də 11-i. Ortaq məxrəc götürdük 12. 32 tam 12-də 8. Üstə gəl. 34 tam 12-də 11. Etdi. 66 tam 12-də 19. 12-dən 9 düzgün almayan kəsirdi. Baxırıq 19-də 12-dən 1 dənə var. 66-nın üzərinə 1 vaxt əlavə edirik tamı. 67 tam 12-də 19-dan 1 12 götürmüşdük. Yerdə qaldı 7. 67 tam 12-də 7. Sağ olun dostlar. Bugünkü videomdan bu qədər. Videomu bəyəndiniz. Kanalıma abunə olub videomu bəyənməyi unutmayın. Digər dərslərdə görüşənə dək. Sağ olun.